Qarnın yuxarı hissəsindəki ağrılar hansı problemdən xəbər verir? Bəs qəbizlik hansı fəsadları yaradar? Diqqətli olun! Gecə qarında olan ağrılar 12 barmaq bağırsaqda xora əlaməti ola bilərmi? Bəs antibiotiklərdən istifadə bağırsağımız üçün təhlükəlidirmi? Ürək bulanma, epiqastral nahiyyədə ağrı, ağız qoxusu, defekasiya aktının pozulması, qəbizlik və ishal olan xəstələr kimlərə müraciət eləməlidir? Endoskopiya müayinədən hər kəs keçməlidirmi? Bunları ARB kanalında izləyəcəksiniz. Səhhətinizlə bağlı sizi narahat edən hər şeyi müzakirə edəcəyik. Yaşamaq gözəldir də sizi mütləq gözləyəcəyik.